Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun, hoş gelmişsiniz. Videonu izledikten sonra fikirlerinizi yazın. Sizin fikirleriniz bizim için çok önemlidir. Kanala abone olun. Ermənistan ordusunun general mayoru Qarabağ savaşı zamanı Azərbaycanın Şuşa şəhərinin işğal olunması ilə nəticələnən dağlarda toy əməliyyatının rəhbəri Arkadi Tetadevosyan yeni açıqlama verib. Modernas Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, General Tovuz istiqamətində iyulda baş verən döyüşlərin payızda Qarabağda təkrarlanacağını deyib. Düşünürəm ki, hər şey Rusiyanın özünü necə aparmasından asılı olacaq. Pis olan odur ki, biz çətin vəziyyətə düşəndə başqalarını ittiham edirik. Ruslar bunu etmədi, onu etmədi və s. Amma biz özümüzdə səhv edirik və bu barədə susuruq. Bəli, Rusiya var və get-gedə biz ondan uzaqlaşırıq. Qarabağda növbəti hərbi addımlar oktyabr-noyabr aylarında atıla bilər.